Değerli Turan LTV izleyicileri, bugün Gəncə şəhərinin adının bərpasından müəyyən müddət keçib və bu müddət ərzində, yəni 86-87-ci illərdən bugünə qədər və 89-cu ildə artıq Gəncə adının 30 dekabrda bərpasının canlı şahidlərindən biri olan Ümid Partiyasının Gəncə şəhər təşkilatının sədri Salman bəylə müsahib olduq. Salman bəy, o dönem ki, yani xatirələrinizə qayıtmaq istərdik. Qısa olaraq xahiş edirik fikirlərinizi bizimlə bölün. Çünki o zaman 89-cu da bu adın bərpa edilməsi və ümumiyyətlə qanunlaşdırılması o vaxt Azərbaycan Xalq Cəbhəsinin böyük yani əməyi olub. Siz də həmin o dönemdə ən fəallardan biri olmuşsunuz. Qısa olaraq o xatirələr barədə bir neçə izləyicilərimizlə fikirlərinizi bölüşün də. Buyurun bəy. Hər vaxtınız xeyir olsun. İlk növbədə Turan TV-nin izləyicilərə salamlayıram və hər bir vətəndaşımızın, Azərbaycanlı türklərinin, Azərbaycanda yaşayan salih haqların hər birinin həmrəlik bayramını təbrik edirəm, yeni ilini təbrik edirəm. Onlara bol ruzu, bərəkət arzulayıram. O günlərin xatirələri mənim üçün çox xoşdur. Ulu gəncəmizin zaman-zaman Çar Rusiyası dövründə adı Yelizavetpol, sonra Sovet İttifaqı dövründə adı Kiralı olan Ulu Gəncəmizin adı nəhayət ki 1989-cu ildə məhz bu günü dekabr ayının 30-da Gəncəmizin adı tarixə də özünə qaytarıldı. Bu işdə təbii ki ən böyük fədakarlıq göstərən jurnalist bizim dəyərli belə ağbirçək anamız Nüşaba xanım mərhumatının 87-ci ildə qaldırdığı, o zaman da biz gənc idik, deməli, xalq hərəkatının hələ yaranmamışdı, amma onun xırda rüşeymləri Gəncə də var idi, Bakıda da var idi, Çənlibel hərəkatı, digər varlıq hərəkatı, mən də onların nümayəndələrindən biri olmuşam. Nüşaba xanımla da bu barədə söhbətlər edirdi, amma təbii ki, o zaman bu söhbətin reallaşması mümkün deyildi. Amma tarixi bir zamanda, yəni zamanı, tarixi, məkanı yetişməmişdi. Amma 89-cu ildə Azərbaycan Xalq Cəbhəsi hərəkatı Azərbaycanda təsis olundu. O zaman bütövlükdə Azərbaycan xalqının çox böyük əksəriyyəti o təşkilatın üzvü idi. Yəni bu gündə kommunist adını qoyan keçmiş kommunistlər var. Bu gün Azərbaycan İdarə Edən Qüvvələrinin əksəriyyəti də o zamanın xalq hərəkatının sıralarına qoşulmuşlar. Və Gəncə şəhərində də bunun tarixi adının qaytarılması dekabr ayının 30-unda bu gün həmin zaman deməli Gəncə Şəhər Partiya Komitəsinin birinci katibi olan o vaxt ki Süleyman Məmmədovun Gəncə şəhər icra deməli rəhbəri, bilmən, Çingiz Sadıqov rəhbəri, İspalkomun rəhbəri deyirlər. Sonra o zaman Xalq Cəbhəsi Hərəkatının rəhbəri. Xalq Deputatları Sovetinin sədri olur. Xalq Deputatları Sovetinin rəhbəri sunur. Və ən böyük əmək olan Xalq Cəbhəsi Hərəkatının Gəncə Şəhər Təşkilatının sədri, Ali Məhsin Üzü, Rasim Bəy Mürsəlovun, Rüştü Məmmədovun, o cümlədən bugün bizim sıralarımızda olan dostlarımız olan Xaqani bəyin, Məmməd bəyin, sonra Tahir Həsənlinin, bir çoxlarının və qarşınızda duran bəndəni Salman İmanında xırda bir əmək olmuşdu. Sadəcə zaman ilə gətirmiş ki, biz bu adı təsdiq edəcək. Amma bunun əleyhinə bugün səsini çıxartmayan, dünyasını dəyişən bizim ziyalılarımız da olub. O zaman buna dillənmədilər. Amma bizim Qərib Mehdi kimi şairimiz var, bugün 86 yaşı var. O gün də bu hərəkatla yaşayan adam idi. Amma o vaxt ki, hərəkatda olan, deməli, Sadıqov, Həsən Bala bəy Sadıqov sonradan Gəncə Dövlət Universitetinin rektoru oldu. Bu məsələdə təşəbbüs siyarlardan olub. Xalq Cəbhəsinin Gəncə Şəhər Təşkilatı kimi, Xalq Cəbhəsi Partiyasının yox, Xalq Cəbhəsinin bütövdə Gəncə Şəhər Təşkilatının üzvləri, bütövdə bunu Babıcır Hakimiyyətinin qarşıda böyük bir tədbirlər təşkil edik, bayram elədik. Mən bugün çox təəssüf edirəm, hörmətli Mətləb bəy. Bugün bizim iki qat bayramımız hesab olunur. Dövlətimizə bu sahədə təşəkkür edirəm ki, yeni il bayramını qeyd edir, onsa insanlar qeyd edir. Bu bizə bir həm təqvim idi ki, həm də sovetlərdən qalınan bir mirasdır. Həm də bizim həmrəylik bayramımız qeyd olunur. Amma biz Gəncəli cəmaatı kimi, həm də mən düşünürəm ki, Gəncə cəmaatının, Gəncədə yaşayan insanların tarixi bugün yüz minlərlə Gəncəni Respublikanın bölgələrində alır. Dünyanın bir çox yerlərini səfərlənib. Mən arzu edərdim ki, Gəncənin 89-cu ildə tarixi adının qaytarılması, Ulu Gəncəmizin adının qaytarılması, həm bu Gəncənin ən böyük sakini vətəndaşı olan Şeyx Nizamidinin ruhuna bir sayğı olar, həm də bütövlükdə bir dövlətimizə, millətimizə, Gəncə cəmaatına böyük bir tövbə olardı. Bu dövlət səviyyəsində keçirlərdi. İndi mən buradan Kəpəz televiziyasına gedəcəyəm. Orada da bununla bağlı, deyək ki, Gəncəmizin adının tarixi qaytarılmasından bağlı qısa ekskursiya müsahibə verəcəyəm. Amma mən çox təsdiq edirəm ki, bugün Gəncə şəhərinin rəhbərliyi Gəncənin adının qaytarılmasından
bir havası cavabı olduğu halda Gəncədə bir balaca tədbir belə keçirilmir. Bəlkə də keçirilir, bəlkə də hər hansı bir məsələ ətrafında və yaxud da icra hökumətinin daxilində Gəncənin tarixi adının qaytarılmasının 33 illiyinlə bağlı bir tədbir keçirəcəklər. Amma bu adın qaytarılmasında xidmətləri olan insanların ora dəvət olunmaması və yaxud da yad olunmaması çox böyük qəbahətdir, həqarətdir. Mən düşünürəm ki, Gəncə şəhəri bizim ulu Gəncəmiz, mənim özümün bu işdə iştirak, xırda bir cüzi iştirakımla da fəxr edirəm, Gəncəmizə fəxr edirəm. Gəncəmiz Azərbaycanın strateji əhəmiyyətli ən həssas bölgəsidir. Gəncə Azərbaycanın dövlət, ilk Azərbaycan, müstəqil Azərbaycan dövlətinin qurulduğu bir məkandır. Və sonradan da tariximizə ləkə yaxan insanlar oldu. Gəncədən adını Gəncəli qoyub insanlar da oldu. Buna tarixi ləkələr yaxdılar. Amma bugün Gəncə Azərbaycanın yaranmasında, Azərbaycanın yaşamasında ən böyük rollardan birini oynayan tarixi bir şəhərimizdir. Mən də Gəncə şəhərin sahibkini kimi, o cümlədən Gəncə şəhər Azərbaycan Ümid Partiyasının Gəncə şəhər təşkilatının sədri kimi bu gün münasibətilə bütün gəncəlilərimizi təbrik edirəm. Sizə təbrik edirəm. Gəncədə olan ziyalıları bu Gəncənin tarixi ilə bağlı daha çox ictimai müzakirələr aparmasını təklif edirəm və bir partiyanın yerli təşkilatının sədri kimi düşünürəm ki, gəncəlilər bu tarixi unutmamalıdırlar. Gəncə elə bil ki, bir də həyata 33 il bundan qabaq məhz bu gün 89-cu il deməli Dekabr ayının 30-da yenidən həyata gəldi. Bugün Gəncəlilərin hamısını təbrik edirəm, uğurlar arzulayıram. Yeni ildə yeni insanlar, yeni nəfəs, yeni duyğu, bol ruzu bərəkət arzulayıram. Sağ olun, var olun. Sizə təşəkkür edirik, bəy, bizimlə müsahib oldunuz. Dəyərli həmvətənləri, bu gördüyümüz də Türk şəhidlərinin, Türk Cumhuriyyətinin, yəni şərəfinə ucaldılan abidənin kənarından müsahib olmaq bizim üçün nə xoş. Tanrı Türk'ü qorusun. Tanrı sizləri qorusun, Salman bəy. Təşəkkür. Və bizimlə müsahib olduz. Dəyərli vətənlər, hər dəfə olduğu kimi bu müsahibənin də yəni aparan